Salam hörmətli tamaşaçılarımız. Biz yenə də günün aktual, maraqlı mövzuları ilə sizin görüşünüzə gəlmişik. Bu dəfə daha çox beynəlxalq siyasət mövzularından biz müzakirə aparacağıq. Studiyamızın qonaqlarını sizə təqdim edirəm. Tanınmış politoloq Elxan Şahinoğlu və tanınmış politoloq Məhəmməd Əsədullazadə. Hörmətli tamaşaçılar, beləliklə biz qonaqlarımızla müxtəlif beynəlxalq aktual məsələlər barəsində fikir mübadiləsi eləmək istəyirik. İlk sualımız elə Türkiyə Prezidenti Ərdoğanın Azərbaycan səfərlə bağlı, gəlin bunu müzakirə eləyək. Çünki diqqət mərkəzində olan bir səfərdir və bu barədə fikirlərinizi, yəni Türkiyə-Azərbaycan münasibətlərinin inkişafında, ümumiyyətlə Türkiyənin indiki xarici siyasətində vəziyyətlə bağlı qısaca da olsa fikirlərinizi bilmək maraqlı olardı. Buyurun, əziz qonaqlarınız. Birincisi, dəvətə görə Nəzərxan, təşəkkür edirəm. Sizi görmək, həmkarım Məhəmməd bəy görmək mənim üçün çox xoşdur. Mövzuya gəldikdə, bəli, yəni dünən səfər oldu, çox qısa səfər oldu. Çünki biz bölgədə çox ağır vəziyyət var. Elə Ərdoğan özü də Bakıda olanda o fişi təkrarladı ki, bu ətrafımız toz dumanda, amma Azərbaycanla sabit münasibətdə. Qısa üç istiqaməti göstərəcəm. İqtisadi əməkdaşlıq inkişaf edir. İndi ticarət mübadiləsi hazırda 4,5 milyard dollar civarında. Amma hədəf qoyuldu ki, bunu 15 milyard dollara 3 il ərzində çatdırmaq. Məncə mümkün hədəfdir, reallaşdırmaq olar. Türkiyənin Azərbaycana 11 milyard dollar investisiyası, Azərbaycanın artıq investisiyası 20 milyard dollara yaxınlaşdı. Biz bu, belə çıxır, Türkiyə daha çox, belə deyək də, da biz sizinlə, daha çox dövlət neft şirkətinin hesabına, çünki orada neft kimya zavodları işlədir. Və üçüncü istiqamət hərbi əməkdaşlıq. Bu da çox vacibdir. Bunu dövlət başçısı İlham Əliyev də vurğuladı ki, birinci, biz Türkiyədən daha çox silah alacağıq və hər iki ölkə hərbi sənaye kompleksi əməkdaşlıq edib yeni növ silahlar istehsal edəcək. Bu da Azərbaycan-Türkiyə əməkdaşlığını düşünən çox faydalıdır. Elxan Məhəmməd bəy, gəlin bir bu suala da cavab verək ki, çox düşünürük biz ki, Dağlıq Qarabağda Azərbaycan əməliyyatları başlasa, Türkiyənin bizə yardım etmək imkanları olacaqmı? Türkiyə bizə yardım edəcəkmi? Bunun qarşısına alan faktor kimi göstərir ki, Türkiyə NATO üzvüdür, NATO-dan icazəsiz heç bir əməliyyata qoşula bilməz. Digər tərəfdən də bizim hərbi müttəfiqimiz və qardaş dövlətdir. Yəni, Türkiyə biganə yəqin ki, qalmaz bu məsələlərə. Bu ehtimalı necə dəyərləndirirsiniz? Bilirsiniz, birinci... Siyasi dəstək var. Tamam, bəli. Bəs hərbi cəhətdən biz Türkiyədə nəsə gözləyə bilərik? Hazırki regionda baş verən geosiyasi problemlər fonunda Cənab Ərdoğan Azərbaycana səfəri təsadüfü deyil. Bəli. Çünki İdlibdə çox ciddi Rusiya ilə necə deyirlər, toqquşma, hərbi toqquşma müstəvisindədir. Həm iki tərəf arasında münasibətlər, bir münasibət diqqət eləmək istəyirəm, iki tərəf arasında münasibətlər, problemlər çərçivəsinə gələndə Türkiyə rəsmiləri Azərbaycana səfər edir və Azərbaycanla siyasi, iqtisadi və hərbi müstəvidə əməkdaşlıq barədə mesajlar verilir və müqavilələr imzalayırlar. Cənab Ərdoğan da bu səfərində biz daha da diqqət etsək ki, həm Prezident İlham Əliyev, həm də Cənab Ərdoğan hərbi əməkdaşlığı Elxan bəy qeyd etdi. Geniş müstəviyyə gətirdilər və hərbi əməkdaşlığı genişləndirmək, inkişafı gətirmək. Hətta qeyd edim ki, hətta Türkiyə Cənubi Qafqazda möhkəmlənmək üçün dəyişən şərtlər daxilində təbii ki, Azərbaycanda da hərbi baza yarada bilər. Bunu İlham bəy dəfələrlə də qeyd edilib. Hətta birgə silah zavodunun açılması da hesab edirəm ki, bunu gündəliyə gətirə bilər. Bir tərəfdə Türkiyə Cənubi Qafqazda möhkəmlənir. Göründüyü kimi Rusiya ilə İki dövlət arasında yaxın şəhərlər koordinasiya və bu maraqların toqquşması baş verir. İki tərəf daimi uzun perspektivdə əməkdaşlığı mümkün deyil. Cənubi Qafqazda da həmçinin. Türkiyə Cənubi Qafqazı Rusiyaya buraxmamalı qaldı ki. Türkiyə-Rusiya əməkdaşlığı uzun perspektivdə mümkün deyil. Mümkün deyil Cənubi Qafqazda. Məncə də onlar sadəcə Suriyada müfəqqə müxtəlif. Sualınıza gəlmişdirsə, Dağlıq Qarabağ münaqişəsindən gəlmişdir. Bəli, Türkiyə NATO dövlətdir və NATO dövləti olaraq Azərbaycana hərbi kömək etməyi biraz qanunlar çərçivəsində mümkündür. Amma baxaq görə Türkiyə indi, Türkiyə hücumlar olur, NATO Türkiyə müdaxilə edirmi? Xeyr, heç vaxt. Yəni də şərtlər daxilində bəli, Türkiyənin hazırda Azərbaycanla hərbi strateji müttəfiqliyi, Azərbaycana hərbi dəstək naxçıvanlığı ilə Türkiyə qoşunlarının müəyyən bir miqyasda hərbi təlimlərdə iştirak elə bu
Rusiya, Ermənistana bir mesaj sabahlar Dağlıq Qarabağ ətrafında gəzək gərginəsi. Təbii ki, Türkiyə kənarda durmayacaq. 12 vəziyyət deyil bu. Türkiyə hərbi təlimatçılarını da göndərəcək, hərbi qüvvələrini də cəmləşdirəcək və qeyd etdiyim kimi prosesdə Türkiyə rol alacaq. Mən isə bunu əminliklə demək istəyirəm. Əslində, Məhəmməd bəyin sözünə qüvvət, yəni əslində mən də hesab edirəm ki, bəli, keçmişdə mən bunu dəfələrlə demişəm, indi də yazıram ki, Türkiyə ən azı iki hərbi bazı Azərbaycanda yarada bilər. Birini elə Məhəmməd bəy özü dedi, Naxçıvanda, birini də Abşeronda. Məsələn, siz sual verdiniz ki, NATO dövləti olaraq bunu edə bilər, mən kimsə edə bilər. NATO icazəsinə ehtiyac yoxdur. Çünki Qatarda Türkiyə hərbi bazı açdı. NATO icazəsi olmadan, NATO-dan təzyiq olmadan açdı. Deməli, Azərbaycanda da açabilir. Bu, birinci məsələ. Naxçıvanla bağlı bir önəmli məqam da var. Dünən Erdoğan Bakıda bir fikir də söylədi ki, biz qısa müddətdə Naxçıvana həm dəmir yolu, həm də qaz boru xəttini tikəcəyik. Bu da çox vacibdir. Çünki bilirsiniz ki, bu indi virus yayılıb bölgədə Türkiyə məcbur qaldı Naxçıvandan sərhədə hələlik qapatsın. Bu, müvəqqəti aldı. Naxçıvan blokada şəraitindədir. İranla da sərhəd qapanacaq vəziyyəti, biraz sosial vəziyyəti ağırlaşa bilər. Ona görə Türkiyə strateji baxaraq həm dəmir yolu çəkir, həm də qaz boru xətti çəkir. O ki, qaldı İdlibdən bağlı. Bəli, yəni, Nərdoğan Bakıda olsa da fikirsiz ki, qalıb Suriyada, İdlibin ətrafında. İndi əvvəl istəyirdilər ki, martın 5-də 4 dövlətin başçısı görüşsün. Türkiyə, Rusiya, Almanya, Fransa. Bu deyəsən alınmır. Putin buna razı deyil. İndi növbədə Erdoğanla Putin arasında görüşün keçirilməsidir. Amma mən o qədər də optimist deyirəm ki, bu görüşdən sonra İdlib məsələsi tamamilə həll olacaq. Çünki maraqlar fərqlidir. Baxmayaraq ki, hər iki tərəf Sochi anlaşmasına belə deyə də istinad edir. Amma hər iki fərqli görür Sochi anlaşmasını. Türkiyə görür Sochi anlaşmasının atəşkəs olmalı, bufer zonası yaradılmalıdır. Rusiya Sochi anlaşmasına görə isə düşünür ki, oradan terrorçular vurulub çıxarılmalıdır. Amma bu da mümkün deyil, çünki əgər İdlibin əhalisi 2011-ci ilə qədər 1 milyon içində 3 milyon, çünki bütün terrorçular ailəsi qaçışından hamısı gəlib İdlibdə yerləşib və bombardman zamanı o çox böyük qətliamlar həyata keçir. 100 min adam artıq gəlib sərhəddə dirənir. Ona görə İdlib məsələsində də mən düzü böyük bir anlaşma gözləmirəm. Bir məsələ qeyd etdim ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da qeyd etdi ki, Türkiyə ilə müəyyən bir anlaşmaya gələ bilərik və bir tərəfdən də Cənab Erdoğanın bir çıxışlarına qeyd etdik. Hazırda İdlib səması Türkiyə təqqırıcıları üçün bağlıdır. Hazırda Türkiyə tərəfi Rusiyanın çox ciddi danışıqlar aparır və orada əsas qüvvələrinə aviazərbə edilsin. Türkiyə itiraz edir, Məhəmməd bəy ki, məsələn, Əsəd İdlibdə əməliyyat apara bilməz. Burada biz belə tərəddüd edirik. Bir tərəfdən ona görə ki, bəli, Suriya BMT tərəfindən tanınmış, suveren, müstəqil bir dövlətdir və dövlətin də öz ərazisində əməliyyat keçirmə belə deyək də, yəni ki, hüququ var. Digər tərəfdən isə nəzərə alsaq ki, Türkiyənin ərazisinə oradan terrorçular axıb gəlir, amma Əsəd rejimi onun qarşısını almaq üçün heç bir şey eləyə bilmir, yaxud da etmək istəmir. Qaçqınlar, milyonlarla qaçqınlar gəlib Türkiyə ərazisinə sığınıbdır. Türkiyənin Suriyədə 911 kilometr sərhədi var və o Suriyada baş verən istənilən proses Türkiyəyə təhlükəsizliyinə təhdiddir. Bəli, bəli, bəli. Bu baxımdan Türkiyənin də burada rolu başa düşüləndir. Bax, bu məsələlərlə bağlı da qısaca xahiş edərdim ki. Qeyd edim ki, Türkiyə İdlibdən baxaq görə, burada terrorçu qüvvələr, bundan da əlavə, əgər əsas qüvvələri İdlibə girsə, Türkiyə növbəti qasqın axına səbəb olur. 3 milyona yaxın Türkiyədə qasqın var və bu Türkiyə humanitar böhrandır. Türkiyənin büdcəsi qoşula bilər. Bundan da əlavə Türkiyə sərt kimi durub Avropanın qarşısında ki, o qaçqınlar Avropaya gedib problem yaşasın. Məsələsi tanınmazdır. Türkiyə daimə qeyd edir ki, bizim Suriyanın torpağında gözümüz yoxdur. Sadəcə olaraq burada Cənab Erdoğan qeyd elədi ki, biz Suriyada qonaq deyilik. Bura bizim elə mənəvi sərhədlərimizdir. Həqiqətən də əgər ABŞ, Rusiya uzaq məsafələrdən gəlib Suriyada öz maraqlarını qoruyursa, heç bir nə Rusiyanın da Amerikaya Suriyadan bir təhdid yoxdur. Amma Türkiyə burada ciddi təhdidlər var. Türkiyənin İdlibdə, Afrində, Deyrəzorda və digər Suriya şimalında olması Türkiyənin təbii haqqıdır. Bu hətta Suriya ilə Türkiyə arasında Adana müqaviləsinə əsasən Türkiyə oradadır və bu sırf beynəlxalq hüquq çərçivəsində Türkiyə öz milli təhlükəsizliyinə, əgər Türkiyə silahlı qüvvələri Şimali Suriyada olmasaydı, nə olardı? Bütün terrorçu
orada PKK terror təşkilatının bir dövləti yaradılacaqdı, ABŞ tərəfindən, Rusiyada da bu prosesə dəstək verəcəkdi və nəticədə Türkiyə ərazi bütövlüyü təhdid olacaqdı, qasqın axı, xaos və Alaqya. Bu günləri Şimali Suriyada təhlükəsizliyinin qarantı məhz hazırda Türkiyə. Məhz Türkiyədir, deyirsiniz, həmə? Bax, belə bir nəzəriyyə də var, biz bu çox geniş ayrılıb ki, böyük orta şərq, yeni dünya nizamı, bu... Daima bu fikirlər səslənir ki, Amerikada məhz yeni dünya nizamını, yeni dünya düzənini məhz Suriyada ərazisindən, yaxın şərqdən və məhz Suriyadan başlayır. Və bunun qarşısında duran əsas dövlətlər də sizin də qeyd elədiyiniz kimi, yəni Astana sazişinin yəni üzv olan dövlətlərdir. Türkiyə, Rusiya və İran. Amma sanki son vaxtlar İran daha çox məsələ gedir Rusiya ilə Türkiyə arasında fəallıq. İran elə bilir ki, bir Süleymanın ölümündən sonra sanki arxa plana çəkilib, yaxud da biz İranın nəsə adını daha az-az eşidirik. Bu, maraqlı sualı nəzərdə ki, amma öncə sizin verdiyiniz digər maraqlı sual toxunmaq istəyir. Məhəmməd bəy əslində geniş şəkildə izah elədi, Türkiyə qoşunları niyə hal-hazırda Suriyadadır. Məhəmməd bəy Adana sazişini xatırladı, 98-ci ilin anlaşması. Nədən başladı o? PKK-dan təhdid var idi, PKK Suriya ərazisində yerləşmişdi, liderlər də rahat Dəməşqdə yaşayırdı. Bəşər Əsədin sözünüzə qüvvət, üzr istəyirəm, Məhəmməd sözü kəsim, atası, yəni Hafiz Əsədin dövründən hələ Asalanın Suriyada təlim düşərgələri var, Asalanın, PKK-nın. Türkiyənin baş qərargah rəisi, quru qoşunlar komandanı özür istəyirəm, gəldi sərhədə açıqlama və əgər Abdullah Ocalan oradan çıxmasa biz əməliyyata başlayırıq. O, Abdullah Ocalanı çıxartdılar, ondan sonra Adana anlaşması imzaladı. Adana anlaşması mahiyyəti nədir? Yəni, sizdən Suriya ərazisindən Türkiyəyə təhdid olsa, Türkiyə sərbəst şəkildə ordusu Suriyaya daxil ola bilər. İndi görürük ki, bəli, Türkiyə Suriyanın ərazi bütövlüyünü tanıyır, amma əgər sənin ərazisindən PKK və uzandılar, mənim ölkəmi təhdid edilir. Əgər sənin ərazisindən yüz minlərlə, milyonlarla qaçın mənim ərazimə gəlirsə, mən buna necə seyirci qala bilərəm? Ona görə məhdud çərçivədə müdaxilə edir. Gəlin İraqı götürək. Bir qonşunun evindən üzr istəyir. Gəlib kimsə sənə daş atır. O qonşu da onu ya zərərsizləşdirmək istəmir. O daş atırsa, mən deyəm, mənim ki, mən sənə daşıvı görmürəm, baxmıram sənə. Daş sənə başıva deyir, bədənivə deyir. Və yəni İraqı götürək. Türkiyə İraqın ərazisində, ərazi bütövlüyündə tanınır. Amma məcburdur, İraqda əməliyyatlar həyata keçsin. Və İraq hökuməti buna qarşı çıxmır. Çünki bilir ki, PKK-nı öz ərazisində nəzarətə götürür. Deyir, siz gəlin ondan bacarın, bəlkə də. Qayıdırıq sizin sual, çox maraqlı sual İranla bağlı. Qasım Süleymanı öldürdükdən sonra belə bir düşüncə var idi ki, İran intiqam alacaq. Amma İranda hesabladılar ki, hətta o mühafizəkar da. Amerika biz nəsə cavab versə, 10 qat, 100 qat onlar bizə cavab verəcək. Və təsadüf deyir ki, Donald Trump Amerika prezidenti dedi ki, İran 52 məntəqəsini vura bilər. Nə etdilər? Bir boş hava bazasını vurdular İraqda, heç kim də Amerikalı həbsələrdən, bir yaralanan oldu, ölən olmadı. Bir də çaşıb səmada Ukraynanın mülki təyyarəsini vurdular. Qasım Süleyman dəfnində 50-60 nəfər orada öldü. Əslində, cavab olmadı. İndi biz bilmirik, bəlkə gələcəkdə nəsə olacaq, amma İranın vəziyyəti bu saat edirdi ki, iqtisadi, sosial, bu virusla bağlı vəziyyət ağırlaşıb. Bu saat Suriya məsələsinə çox da müdaxilə edəmir. İran bilir ki, Suriya məsələsində Rusiya onun müttəfiqidir. Rusiya onun dediyini edəcək. Amma burada bir məqam da var. Gözə görünməyən bir intriqa da var Rusiya ilə İran arasında. Bəşər Əsəd ölkəsində belə deyə də vəziyyəti nəzarətə aldı. Pis, yaxşı. İndi İranla Suriya daha çox Bəşər Əsədə təzyiq etməzdi. Sən mənim yanımda ol. Rusiyanın imkanları daha geniş. Amma son zamanlar İran çalışır ki, bu iqtisadi zəmində Bəşər Əsəd kontraktları məhz İrana versin. Rusiya da deyir, xeyr ola, bu qədər mən sənə dəstək verdim, mən olmasaydım, sənin heç hakimiyyətin ol. Bax, İranla Rusiyasının bu saat bu intriqa da var. Amma İranla rahat deyir ki, Rusiya-Türkiyə dialoqunda olsa bilir ki, Rusiya onun və Bəşər Əsədin maraqlarını dəstək edəcək. Elə siz bayaq toxundunuz virus məsələsinə, gəlin bunun bir siyasi aspektlərini müzakirə eləyəyin, əgər etiraz edirsiniz, çünki tamaşaçılarınızda da yəqin ki, maraqlı olar. Bu, belə bir nəzəriyyələr, belə bir fikirlər var ki, bu daha çox Amerika və Çin arasında, yəni rəqabətdən irəli gələn bir məsələdir. Amerika Çini dünya ticarətində sıxışdırmaq üçün, onunla bir rəqib dövlət kimi, nüfuzdan salmaq üçün daha çox bu ideyanı ortaya atıb, belə bir xəstəlik yoxdur və yaxud da varsa bu süni sürətdə Amerika tərəfindən ortaya atılmış bir plandır. Bax, belə bir fikirlər var. Deməli, necə oldu ki, ancaq Amerika düşmən olan dövlətlərdə bu virus İranda, Çində ortaya çıxdı? Bunu əvvəl
səhvlər olunca bildiriz, Milyon Təhlükəsizlik Konferansında qeyd edilmişdi ki, dünya yenə bir problemlə üz-üzə gələ bilər, bioloji silahla və 30 milyona insan, 30 milyon insan dünyada məhz ola bilər o virusla və hazırda ABŞ-la Çin arasında iqtisadiyyat, ticari müharibəsi, həmçinin İranla ciddi konfrontasiyalar. Təbii ki, ABŞ hazırki situasiyada preventiv hərbi cəlbələr indirə bilməz, nə Çinə, nə də İrana. Bunun müxtəlif yolları bioloji silah. Bəli, Amerikanın bir çox dövlətlərdə bioloji laboratoriyalar var. Ermənistanda var, Gürcüstanda var. Məsələn, Çində. Çində bu virus ortaya çıxandan sonra baxın, Çində bütün bir çox ölkələr iqtisadi əlaqələrini kəsib. Çinə trilyonlarla dollar ziyan dəyər. Amerika ilə Çin arasında G5 internet məsələsində yaran bəli tərəflər arasında ciddi problemlər yarandı və oradan yavaş-yavaş problemlər daha da görünür üstünlə vəsələ. Bu problemlər ortaya çıxandan sonra bu virus məsələsi Çinə trilyonlarla ziyan dəyər. Çinə sonra bəli bu, İran. Dizinformasiyadır. Amma qeyd edim ki, bu virus həkimlərin qeyd etdiyi kimi belə bir virus daimi var. Amma buna müəyyən növlər var. Həmin növlər laboratoriya şəraitinə yetişdirə bilirlər. Və bunu ən ağır bizə də buna inanırlar. Çox üstün fikirlərimizə yəni bizə səbəb verəcək. Aktivlərdə maskalar tutarıq. Amma tək bizdə deyil. Bir çox dövlətdə maskalar tutarıq. Hətta Avropada da maskalar yoxdur aptekələrdə. Əslində bu pandemiya sayılır da. Biraz da panika var, cəmaət qorxur. Çin iqtisadiyyatı demək olar ki, əvvəlki vəziyyətdə böyük zərərlər düşür, indi İran. İran məsələn gəlişdi. Artıq İranla bir çox dövlətlər artıq iqtisadi əlaqələrini kəsmək nəfəsindədir. Sərhədlərini bağlayır, Ermənistan sərhəddən bağlayır, Türkiyə sərhəddən bağlayır, Azərbaycan müəyyən məhdudiyyətlər qoyub və Ərəb ölkəsi orada müəyyən körfəz ölkələr var. Nəzarəti biraz artırıb, gediş-gəliş də mənimdə olan məlumata üçün xeyli azalıb. Azalıb, bəli. Əgər İrana, məsələn, virus geniş yayılarsa, hətta deyilər ki, İrandakı virus Çindən də daha da dəhşətli. Çünki Çinin səhiyyəsi biraz inkişaf edir, bu məsələ ciddi yanaşır. Amma bunlara deyəndə ki, qumda qarantin elan edin. Ona fikir vermədən, səhiyyə nazirinin müavini dedi, qorxu yoxdur, özü tutuldu xəstəliyə. Avropa dövlətləri bu virusa görə İranla tamamilə əlaqələri kəsə, İran iqtisadiyyatı default olacaq. Onun da ağır günlər yaşayır. Siyasi böhran, iqtisadi böhran, bir tərəfdən də virus böhran. 2020-ci il İrana geçmişdə, ilk çox pis başladı. Bəli, bu problemlər Azərbaycana da mənfi təsirlər. Doğrudur. Biz istəməzdik ki, İran qonşu dövlətdir, biz onu regionda apardıq və siyasət Azərbaycanın milli təhlükəsində və regionda gedən destabilizasiya xidməti edir. Amma İranda bu vəziyyət ki, məsələn, orada yaşayan bizim 30 milyonlar artıq bizim soydaşlarımız orada yaşayır. Orada demokratik vəziyyətə təsir edə bilər, gediş-gəlişimiz var, ticari əlaqələrimiz var və bu virusun ölkəmizə keçmə təhlükəsi də var. Amma görünür ki, müəyyən profilaktik tədbirlər var ki, hələ ki, Azərbaycanda belə bir hal aşkarlanmayıb, inşallah Dünən bir Təbrizdən bir dostum mənə Skype vasitəsilə əlaqə qurmuşum. Hələ ondan da soruşdum ki, vəziyyət necə dedi, biraz qorxu var, biraz panika var. Amma nədir vəziyyət? Mən burada biraz təbii hadisə olduğunu biraz düşünürəm. Niyə? Çünki bir alimin bir fikirlərini oxudum bu günlərdə. Dedi, hər 100 ildən bir bu cür problemlə bəşəriyyət üzləşir. 1720-ci ildə Avropada böyük vəba xəstəliyi yayıldı. Milyonlarla insan öldü. Ondan 100 il sonra 1820-ci ildə xolera yayıldı Avropada. Yenə də xeyli adam. Və 1920-ci ildə İspan qripi deyilən xəstəliyə düçar oldu Avropa. 100 milyona yaxın insan öldü. İndin özündə də qripdən çox adam var. Hətta Amerikanın misalı çəkirlər ki, bu indiki virusu belə panika hesabı, Amerikada 3 ay ərzində 8 min adam qripdən öldü. Yəni bu, amma bizdə həqiqətən haqlı sual yaranır ki, insanlarda da, bəzi ekspertlərdə ki, bəs necə olur heç Amerikada yayılmayıb, Amerika iki əsas rəqib olan dövlətdə yayılıb, sanki Amerika qəsdən bunları zəiflədir. Amma belə baxanda İtaliyada da yayılıb. Məsələn, İtaliyanın Amerika münasibətləri yaxşıdır. Yəni, demək olmaz ki, burada Amerikanın, sırf Amerikanın hazırladığı plan. Amma vəziyyətdən çıxış yolları axtarılmalıdır. Çində səhiyyə inkişaf edib, Çin bu məsələyə diqqətli yanaşır. Düz orada bir neçə gün gizlətməyə çalışır. Amma İranda isə onu xeyli gün gizlədi bilər. Çünki qəfil dedilər ki, qum və bir neçə şəhərdə bu geniş yayılıb. Biraz Türkiyənin səhiyyə naziri təklif elədi ki, qumu bağlayın,
ki, biz Türkiyəni İran sərhədini bağlamaq məcburiyyətində qalmayaq. Onu etmədilər. Görün, nə isə, başqa dövlətlərdə belə hadisə olmayıb. İranın nazir müavini, bir neçə deputatı, bələdiyyə başçısı bu xəstəliyə tutublar, düçar olublar. Yəni, burada hələ mən hiss edirəm ki, İranda çox da bu məsələyə ciddi yanaşmırlar. Amma İran, Çində olanda biz deyirdik ki, Çin uzaq ölkədir. İran bizim qonşumuzdur, 30 milyon Məhəmməd bəy dedi, soydaşımız yaşayır. Biz istəməliyik ki, orada geniş yaz, insanlar bu cür fəlakətlə üzləşsinlər. Amma mənə elə gəlir ki, əgər Ermənistan, İran tərəfdaşı belə sərhədi bağlamaq məcburiyyətində qalıbsa, biz də Türkiyə kimi qərar vermək məcburiyyətində qala bilərik. Düzdür, biz istəmirik ki, hələ sərhədi bizim hakimiyyət istəmir sərhədi tam bağlasın. Müəyyən gediş-gəliş əlaqələr. Amma mən düşünürəm ki, bəli, Naxçıvan üçün biraz sosial vəziyyət ağırlaşa bilər. Cənub bölgəni cəmaat gedir, İranla alver edir, öz dolanışını düzəldir. Amma təcili Azərbaycan hökuməti bir addım da atmalıdır. Naxçıvan və Cənub bölgəsinə bağlı sosial layihələr hazırlamalıdır. İşdir, sərhəd tamamilə bağlasa, biz o insanların vəziyyətini necə düzəltməliyik? Çünki ağır sosial vəziyyət yaranır. Amma mən düşünürəm ki, mən biraz optimist çalışıram, yanaşam. Bunu mütəxəssislər də deyir ki, yay ayları yaxınlaşdıqca, bu təhlükənin və xəstəliyin miqyası da azalacaq. Aprel ayında gözlənilir ki, yenəmə virusu 27 dərəcə dözümü yoxdur. Aprel İnşallah. Ayında... Amma ona kimi də gələk artıq mütəxəssislər o dərman üzərində. Amma deyilənə görə dərmanın hazırlanması üçün və tədbiq üçün ən azı bir il lazımdır. Yəni, əgər aprelə qədər bu miqyas azalacaqsa, biraz onda vəziyyət düzələ bilər. Amma yox, temp artarsa, çünki Çində bu azalmır, İranda da azalmır, İtaliyada da azalmır, arta-arta gedir. Artıq İtaliyadan keçib Avstriyaya, artıq İsveçriyaya, dünyanın ən inkişaf etmiş ölkələrinə keçir artıq. Yəni, bu pandemiyadır, əgər bu deyilən kimi doğrudur. Amma çox qəribədir ki, məsələn, İranın qum şəhəri. Bu epidemiyadır. İranın qum şəhəri. Gör, nə qədər təhlükəli bir xəstəlikdir, virusdur ki. Məsələn, Çindən bu İranın müqəddəs qum şəhərinə bu necə keçdi? Bunu hələ heç kim müəyyənləşdirə bilmir. Çindən necə gəlib keçdi? Bir məsələni də dedi, mən bir mütəxəssisin çıxışını izlədim. Dedi, İranın hakimiyyətinin bir böyük səhvi olub. Nədə? Ukrayna təyyarəsi vurulandan sonra Amerika sanksiyaları biraz sərtləşdi və bir çox avia şirkətlər İrana uçmadılar, əməkdaşlığı dayandılar. İran acığa Çinə həvva reyslərinin sayını artırdı. Bilə-bilə ki, orada artıq xəstəliyi başlayıb. Dedi, yox, artıracam, o mənim tərəfdaşımdır. Ehtimal var ki, məsələn, o uçaqdan o xəstəlik, o uçaqların vasitəsilə gəlib çıxıb İran. Çünki mən özüm İranda olmuşam, İranda bir dənə Çinli turist görməmişəm mən. Tehranda olmuşam, Məşəddə olmuşam. O, ümumiyyətlə, turist gəlmir. Demək ki, kimsə gedib Çinə, nəsə işi olub, qayıdıb və bilinməyib 14 gün ərzində. Ondan keçib artıq İran əhalisini. Bu yaxud bir qeyd elədik ki, bu Amerikanın, yəni, ümumiyyətlə, direktiz, farmasiyası və s. Ümumiyyətlə, baxın, bir çox hadisələrdə, istər gerçək olsun, istər komplo nəzərələri ki, qəbul olun bir şeylərdə, həmişə ilk növbədə ağa Amerika gəlir. Bəli. Bax, bu Amerikanın Super güc olduğuna görə. Bəli, super güc olmağından belə gəlir. Niyə hər yerdə Amerika izə axtarır? Bax, biz elə mətbuatda bu yaxınlarda da bu məsələdə. Niyə? Bax, başqa bir dövlət deyil. O, onu adıcaq. Məsələ olursa, o fransızlarda bir məşhur söz var. Fransız kriminalistləri deyir ki, çarşı laf verin, yəni qadını tapın. Hər bir cinayət arxasında bir qadın izə axtarırlar ki, burada qadın barmaq var. Məsələn, bu beynəlxalq siyasətdə də hər bir mənfi bir şeylərin arxasında Amerika. Bilirsiniz, hər bir dövrün öz imperiyası olur. Ərəb imperiyası, Osmanlı imperiyası, Roma imperiyası. İndi müasir dövrün də imperiyası Amerika Birləşmiş Ştatlarıdır və hazırda rəhmətli Heydər Əliyevin bir sözü var. Deyir də əvvəl Moskvadan təlimatlar gəldi. Vaşinqton. Vaşinqtondan. Siyasi büro Vaşinqtondadır. Siyasi büro Vaşinqtondadır. İndi bütün dövlətlər müəyyən paralellər Vaşinqtondan təlimatlar alır. Vaşinqtonda təlimatlar gəlir və Amerika həqiqətən də bu gün dünya hegemonudur, beynəlxalq rəqabətdarıdır və Rusiyanın da iqtisadiyyatını çəkdirir, İranında Çindən baş-başa gəlir və ona görə də hər bir müəyyən bir proses baş verəndə deyirlər ki, çünki qeyd etdiyim kimi, müasir dövrün imperiyası da həm iqtisadi cəhətdən güclüdür, həm hərbi cəhətdən, bütün parametrləri bütün dövlətlərdən üstündür və ona həm səhiyyə cəhətdən və ona görə də bu proseslər müəyyən dünyanın bir yerində bir problem ortaya çıxanda gözlər Amerika Birləşmiş Ştatlarına çıxır. Çünki
müasir müharibələrin müəllifi də Avruşdur. Sülh və yaxud müəyyən təhlükəsini məsələlər hamısı başlığına olduğu üçün nəzərdən başlaşılmalıdır. Həm də burada iki məqam var. Məhəmməd bəyin sözlərinə əlavə olaraq, Amerikada yüzlərlə beyin mərkəzi var. Müxtəlif ssenarilər hazırlayırlar, müxtəlif variantlar hazırlayırlar. Üstəgəl də Condoleezza Rice dövlət katibi olanda George Bush'un dövlət. O açıq demiş ki, bizim yaxın şərqdə, Avrasiya bölgəsində müəyyən planlarımız var, hakimiyyətləri dəyişmək var, rəngli inqilablar haqqında danışırıq, Ərəb baharı. Bunların da müəllifləri Amerikadır. Amerika gizlətmir. Kitablarında doğru deyirsiniz, nəzəkətlə. Onlar Amerika gizlətmir. Rəngli inqilablar, Ərəb baharı. Bunların arxasında Amerikadır. Amma Amerika birinci hissəni uğurla həyata keçirir. Amma ikinci hissədə alınmır onun siyasi qalın. Nəyə görə? Məsələn, Vietnam müharibəsini götürün. Fransızlar Vietnamdan sonra Amerika qoşunları girdi, İkinci Dünya müharibəsindən sonra. Komünist rejimi ilə mübarizə apardı, amma sonunda nə oldu? Çıxdılar və komünist rejimi hakimiyyətə aldı. Və yaxud götürün Ərəb baharını. Ərəb baharının məqsədi nə idi? Güya Ərəb ölkəndə demokratiyanı gəlmək. Diktatorları öldürdün, yaxşı deyəm, hamısı diktator. Səddam Hüseyin, Muammar Qaddafi yerində nə oldu? İraq darmadağın oldu. Liviya, Şimali Afrikanın ən inkişaf etmiş ölkəsi idi. Darmadağın olub. Yəni, ikinci hissədə artıq o quruculuq işlərin alınmı. Amma ikinci dünya müharibəsində bir dənə müsbət nümunələr var, Yaponiya və Almaniya. İkisini də dağıtdılar, qurdular, inkişaf elətdilər. Amma indi hər iki ölkə Amerikanın təhsilatındadır. Yaponiyada müstəqil xarici siyasət yürütəmir, çünki orada Amerikanın hərbi bazaları var. Onun üçün mən Məhəmməd bəylə razıyam, yəni Amerika böyük dövlətdir. Rusiya olsaydı onun yerində, deyəcəkdi ki, bu ssenari Rusiyadır. Amma bu maraqlı məsələ də var öz aramızda. Rusiyada xəstəlik yayılmır heç. Baxmayaraq ki, Çindən böyük sərhəddi var. Yəni, bu da çox maraqlı sualdır. Biz Amerikanı deyirik, amma Rusiyada burada mənə çox maraqlı gəldi ki, çünki özləri bir həyəcan təbliğ çaldılar ki, Çinlə gedik, ən çox Çinli turist Rusiyaya gedir. Sibiri tamamilə Çinlilər götürüblər, zavod, fabrik, tələbələr. Amma Rusiyada hələ xəstəlik qeydə alınmıyor. Bu da çox maraqlıdır. Çox maraqlıdır ki, çox milyonlu ölkədə. Amerika Birləşmiş Ştatlarının dünyada gedən bu görsəsi rolundan nəzər salıqda, biz hazırda dünyanı, yaxış regionumuzu, ümumiyyətlə, uzaq Cənub Şərqə, məsələn, Əfqanistanda gedə bilir. Prosesler, çünki Azərbaycanla Əfqanistanla arasında müəyyən əlaqələr var, bizim üçün məramlı qüvvələrimiz oradadır. NATO misiyası altında Azərbaycan burada təmsil olunur və Avruşla Taliban arasında sülh mübadiləsi. Və Trump da deyib bunu. Bugünə kimi Taliban terrorist təşkilat idi, silahlandırılır. İndi nə oldu Avruşla Taliban ilə maraqları sizlədir. Niyə? Maraq, çox maraqlı bir nüansdır. Burada Avruş hazırda bir terror təşkilatı elan elədiyi bir təşkilatla masa arxasında oturur, sülh sazişi imzalayır və Orta Asiya, Rusiyaya qarşı müəyyən bir layihələr hazırlayır. Həm də bu, bəli. İranla Taliban arasında Tehranda görüşlər olmuşdu. Rusiya Talibanın müəyyən hərbi texnikalarını Tacikistandakı hərbi bazasında modernləşdirir. Talibana ciddi dəstək verir, çünki IŞİD orada müəyyən qüvvəyə sahib olur və hazırda ABŞ regionda gedən geosiyasi proseslər fonunda artıq Talibanı nəzarətə götürüb, buradan İranın üzərindən, Mərkəzi Asiyanın üzərindən və burada müəyyən dərəcədə Azərbaycanın da müəyyən təsirləri. Əlavə olaraq Məhəmməd bəy, yaxşı xatırlatırız Talibanı. Əslində, Rusiyayla da bir belə deyə də, rəqabət ki, nəyə görə deyirəm? Türkiyə-Rusiya təyyarəsini vurandan sonra Türkiyə-Rusiya münasibətləri pozuldu və Rusiyanın prezidenti Putin bir dəfə açıqlama verdi ki, biz lazım gəlsə, kürdlərə də silah verərik. Bu, Türkiyə əleyhinə yönəlmiş bir addımdır. Amerikanlar Rusiyanı qabaqladılar. Birinci onlar PKK ilə təmasa keçdilər, PKK-nı uzandı. Dedi, silahı biz verəcəyik, Rusdan əlaqə saxlamayın, bizim nəzarətimiz olur. Və PYD, YPG Rusiyayla müqayisədə Amerikanı seçdi. İndi də Taliban seçdi. İndi də Taliban. Çünki Ruslar da bir müddət Talibanla təmaslara başlamışlar. Talibanın nümayəndələri Moskvaya gəlmişdi. Hətta Rusiya prezidentinin Əfqanistan üzrə xüsusi nümayəndəsi var diplomat. Tez-tez gəlib Taliban nümayəndələri görüşdü. Onun üçün Amerikanlar gördülər ki, Ruslar qabaqlaya bilər. Siz dediyiniz məqamlar da var ki, Mərkəzi Asiyada mövqelərini gücləndirmə Amerikan. Fikir verin, Pompeo da bu günlərdə Qazaxıstana, Özbəkistana səfər etmişdi. Burada da Rusiyanı qabaqlamaq məqsədi ki, Talibanla əməkdaşı müqavilə bağlı, Taliban məndən asılı olsun, nəinki Rusiya. Yəni, Rusiya nə qədər çalışsa da, düzəyin, Rusiyanın, deyək ki, hərbi sənaye kompleksi güclüdür, Rusiyanın raketləri var, nüvə raketləri. Amma müqayisədə götürsən, dünyada ən çox hərbi bazaya Amerika məhsul. Rusiyanın 4-5 dənə dünyada hərbi bazası var xarici ölkə. Amerikanın yüzlərlə.
Amerikan hərbi, Rusiyanın hərbi büdcəsi cəmi 43 milyard dollarsa, Amerikanın ki ondan 20 dəfə çoxdur. Yəni Amerikanı ayaqlaşa bilməz Rusiya bu məsələlərdə. Tamamilə razıyam, elə hər kəsin sözünə qüvvət, çox maraqlı fikirlər səsləndirdiniz. Yəni biz dünya siyasəti heç də göründüyü kimi deyil. Yəni bizim gördüyümüz iceberg-in görünən tərəfi deyil. Amma arxada pərdə arxası gizli elə görüşlər olur ki, heç ağla gəlməz ki, yəni belə bir proseslər baş verir. Buna çox misallar göstərmək olar. Məsələn, İsrail və Misir arasında Camp David-də gizli danışıqlar getdilər. Sonradan İsrail separatçı imzalandı. Ondan sonra hələ 2-ci dünya müharibəsi vaxtı artıq müharibənin sonlarına yaxın, hətta müharibə gedə-gedə Amerika ilə Almanya, Hitlerin tərəfdarları arasında gizli danışıqlar gedirdilər. Və deyilmi? Bəli, yəni, danışıqlar aparırdı. Sovet filmində də var. Bəli, baharın 12-17 bəli, və müharibə bitəndə artıq İsrail bir şok yaşadı ki, Amerika ilə faşistlər arasında sən demə, yəni Amerika həm İsrail çünki Amerika istəyirdi ki, Avropa komunizmdən qorxdu. Çünki gördü, Stalin ölkələr ələ keçirdi, orada komunizm. Azərbaycanla bağlı da Amerikan bir siyasət olub ki, bəs biz onun acısını indi də çəkirik. İkinci dünya başlamış, sonuna yaxın ki, Sovet qoşunları İranda idi, Güneydə idi. Əslində, Azərbaycanın birləşmə ehtimalı çox idi. Çox idi. Demir Cəfər Bağırov keçmiş Komünist Partiyasına çox tənqid oldu, amma o da çox çalışırdı. Buna imkan verməyən Amerikanlar oldu. BMT yaranan günü ilk məsələ kimi dedi ki, İran məsələsini qaldırdı ki, Sovet qoşunları oradan, təsəvvür edin, Sovet qoşunları orada qalsaydı. Sonra Sovetlər də dağılsaydı, böyük bir Azərbaycan əmələ gələcək. Yəni, biz indi düz Amerika bizim strateji tərəfdaşımızdır, əməkdaşlıq edirik, amma Amerikanın bizə də bu yönlərin bir dəfə ziyanı dəyib. Bəli, o pərdə arxası çox olur bu məsələlər. İsrail ərəb dövlətləri Fələstinə görə, İsraillə düşmən olanda, bu olur Mərakeşdə, Sudandə, Misirdə, Yordaniyədə, hamısı gizli şəkildə İsraillə məşqləşdirilir və hazırda da İndi Saudi Ərəbistanda, Körfəz ölkələrdə Binyamin Netanyahu başnazir olmana gəlir. Fələstin əsmi planı alandılar, su planı, Körfəz ölkələri dəstəklədi. Saudi Ərəbistanın özləri dəstəklədi, Yordaniyada. Tamamilə doğrudur. Pərdər Hazır məsələsinə gəldi bu məsələni qeyd elədi. Yəni, əgər Ərəb dövlətləri İsraillə Pərdər Hazır əməkdaşlıq etməsəydi Fələstin məsələsi həll olunardı. Məhz onların böyük standartlar çıxış etməsi bugün Fələstin problemini bu dərəcədə Bu dərəcəyə gəlmiş olmasına səbəb olur. Misal olaraq Trump Netanyahu ilə görüşür Vaşinqtonda məlum plan açısından 3 ərəb ölkəsinin səfiri həmin zaldaydı. Səhv eləmirəmsə Oman, Birləşmiş Ərəb Əmirlikləri, bir də səfir mə Küveytin səfiri ordadır. Səudiyyə Ərəbistanın səfiri yoxdur, amma mən razıyam Məhəmməd mən. Səudiyyə Ərəbistanın mıq səs də çıxmadı. Türkiyədə qəribə qaldı, hətta Ərdoğan dedi. Siz haradasınız? Yəni Türkiyə özünü atıb ortaya savaşır İsraillə. Biraz öz belə də maraqlarını təhlükə altına atır. Amma həqiqətən bu məsələdə birinci rolu oynamalı olan Ərəb dövlətləri susur. Niyə susur? Çünki İsraillə Amerika uzun müddət onlarla iş aparırdılar. Ki biz belə bir plan hazırlayacağıq. Siz bizim lehinə olmasaz da, əleyhinə də olmayın. Yax, gizli dəstək verin ki, biz bu planı həyata keçirik. Amma hələ planın reallaşması da biraz sual altındadır. Çox təəssüf ki, bu pərdə arxası məsələsinə gəlicikdə ikili standartlara uyğun gəlicik. Bunu biz təəssüf ki, Qarabağ münaqişəsi və Azərbaycanla münasibətdə də biz onu görürük. Biz bu həmsədirləri gəlir başlıqda, bir danışırlar, gedirlər Yerevanda və Azərbaycan işğal olunmuş Xankəndidə bir mesaj yerlər və bu pərdə arxası proseslər fonunda təbii ki, Azərbaycan da bundan əziyyət çəkir və münaqişənin həll edilməməsi Hətta bizim münaqişə yeganə bəlkə də münaqişədir ki, hətta çox təəssüf edirəm ki, yeganə münaqişədir ki, burada Rusiyanın Amerikan maraqları üstə düşür. Yəni, münaqişənin həll olunmaması məsələsidir və çox təəssüf ki, 2-3 əmsədir eyni mövqeydən çıxış edirlər. Əslində, biz istəyərdik ki, yaxşı Rusiyanın bilirik ki, maraqları var, Ermənistanın dəstəkləyir, heç olmasa Amerika öz sözünü deyər. Düzdür, bir ədalət naminə onu da deyim ki, Rusiyalı əmsədlərdən fərqli olaraq Amerikalı əmsədlər neçə dəfə deyiblər ki, mərhələl planı qəbul edilməli və Ermənistan Dağlıq Qarabağ ətrafındakı rayonları boşaltmalı. Amma mən bir dəfə bu sözünü Rusiyalı həmsədlə, nə də Rusiyanın xarici işlər naziri Sergey Lavrovun dilindən eşitməmişəm. Hətta biz keçmiş həmsədlərlərin, məsələn, Rusiya tərəfdən Kazimirovun xatirələrini, müsahibələrini oxuyanda baxırıq ki, sən ama bunlar gizli şəkildə də elə aşkarda separatçı rejimə, bəli, işğalçıya dəstək verirlərmiş. Belə Xocalı soyqırımını götürün, biz 28 ilini bugün qeyd edirik. Kimin sayəsində? Əvvəlcə Mixail Qarbaçov ətrafı ermənilər idi, dəstək verdi.
Aqam Bekyan, onun iqtisadi müşaviri, açıqlama verir 88-ci ildə ki, Naxçıvanı deyənmərəm, amma Dağlıq Qarabağ Ermənistana verilmədi. Qarbaçovun yoldaşına Fransada böyük hədiyələr verildi. Və şərait yaratdı ki, Qarabağda separatizm yayılsın, mitinglər başladı. Qukaqda azərbaycanlıları qətlə yetirdilər. Və Xocalı soyqırımına gedən yol məhz bundan başladı. Keçmiş SSR-dən başladı. SSR düzü dağıldı Xocalı soyqırımı vaxtı, amma Qarbaçov sustu və məhz Qarbaçovun ətrafındakı erməni lobbisi bu qətliyamı həyata keçdi, onun planını hazırladı. Çox doğrudur, tamamilə doğrudur. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Rəyəli fikirlərinizə görə hörmətli tamaşaçılarımız. Bununla da verilişimiz sona çatdı. Gördüyümüz kimi, dünya siyasətində icebergin görünən və görünməyən tərəfləri var. Biz bu mövzuları sizinlə müzakirə elədik və gələcəkdə də yenə bu cür maraqlı mövzularla görüşünüzə gəlmək ümidi ilə sizinlə sağollaşırıq. Salamat qalın.